Türkiyə-Rusiya Monitoring Mərkəzi Ağdamda yerləşəcək. Prezident İlham Əliyev Minsk qrupunun Fransa və Birləşmiş Ştatlardan olan həmsədrlərini qəbul edərkən bildirib ki, artıq mərkəzin yaradılması prosesi gedir. Biz artıq Azərbaycanın Ağdam rayonunda monitoring mərkəzinin yaradılması mərhələsindəyik. Bu məsələ noyabrın 10-da imzaladığımız bəyanatda əks olunub. Türkiyə-Rusiya monitoring mərkəzi atəşkəs rejiminə nəzarət edəcək. Fikrimcə, bu regional əməkdaşlığın çox yaxşı təzahürüdür. Həmçinin Türkiyə ilə Rusiya arasında çox məqbul əməkdaşlığın rəmzidir. Azərbaycan prezidentinin sözlərinə görə Minsk qrupu münaqişənin həllində heç bir rol oynamayıb. Halbuki bunu etmək üçün qurum 28 il ərzində müvafiq mandata sahib olub. Dövlət başçısı bildirib ki, Azərbaycan planlaşdırdığına nail oldu, işğal olunmuş rayonları geri qaytardı. Now when Russian peacekeepers are Hazırda isə Rusiya sülh məramlıları oradadılar və öz fəaliyyətinə başlayıblar. Baxmayaraq, indi mənə məlumat verilib ki, dünən ya erməni yaraqlıları, yaxud dırnaqarası Ermənistan ordusu adlandırdıqları qalıqlar tərəfindən bəzi terror aktları törədilib. Bu, əlbəttə ki, narahatlıq doğurur. Mənə elə gəlir ki, Ermənistan yenidən başlamağa heç bir vəclə cəhd etməməlidir. İki gün öncə şanlı qələbəmizə həsr olmuş hərbi paradda mən söylədim ki, əgər Ermənistan faşizmi yenidən baş qaldırarsa, biz onun başını dəmir yumruqla əzəcəyik. Buna görə onlar çox diqqətli olmalıdırlar ki, hər hansı hərbi əməlləri planlaşdırmasınlar. Bu dəfə biz onları tamamilə darmadağın edəcəyik. Bu, heç kəs üçün sirr qalmalı deyil. Lakin ümid edirəm ki, bu baş verməyəcək. Bir sözlə, sülh məramlarının missiyası qüvvədədir. Peacekeeping mission is in force. Prezident deyib ki, Azərbaycan Ermənistan ordusunu və demək olar ki, erməni dövlətini məhv etdi. Erməni millətçilərinin üzdən İraq artsaq xülyalarını dağıtdı. Paşinyan said Qarabağ is Armenia. Paşinyan deyirdi ki, Qarabağ Ermənistandır. O səhv etdi və layiqli cəzasını aldı. O, bu alçaltmaya layiqdir. Xalqımız, ölkəmiz qələbə qazandı. Çünki həqiqət və beynəlxalq hüquq bizim tərəfimizdə idi. Bununla mən sözlərimi yekunlaşdırıram ki, sizi dinləyim. Çünki bura gəlmək sizin ideyanız idi. Bunu bir daha kameralar qarşısında deyə bilərəm. Mən Minsk qrupunu səfərə dəvət etməmişəm. Lakin mənə məlumat verəndə ki, Minsk qrupu gəlmək istəyir, dedim gəlsinlər, etiraz etmirəm. Bəlkə onların mənə sözləri var. Əgər siz bunu kamera qarşısında söyləmək istəyirsinizsə, buyurun. Əgər istəmirsinizsə, mən onlara deyim getsinlər. Necə istəsiniz? Hazırda fərqli vəziyyət yarandığını etiraf edən həmsədrlər də bildirib ki, yeni reallıqlar fonunda gələcək planlar tərtib oluna bilər.